Tovuzda kişi meydi tapılıb. Tovuzda Əhməd Cavad küçəsində həyətyanı əraziden keçən su axınının içərisindən kişi meydi tapılıb. Aşkarlanan meyit 29 yaşlı Elnur Mehdiyevə aiddir. İlkin araşdırma nəticəsində qətlin aprelin 4-nə keçən gecə törədildiyi məlum olub. Ölən şəxsin bədənində kəsilmiş, deşilmiş yara aşkarlanıb. Ölən şəxs əvvəllər dəfələrlə oğurluq və avtomobil qaçırılmasına görə məhkum edilib. Cinayəti törətməkdə şübhəli bilinən şəxsin axtarışı davam etdirilir. Faktla bağlı rayon prokurorluğunda cinayət işi açılıb.